8-9'a işləyir, Laçında həyat qaynayır, maşallah olsun da. Şəhər gözəl bərpa eləyirlər, çox şükür, həyat qaynayır. Səhər saat 8-ə işləyir, 9-a işləyir, görsən artıq vaxtlar üçün vaxtlar eləyir, onları düzəldirlər, çox təmiz deyirlər. Qaqsalar səsinir, adam allı baş dişlər gelir. Baş düşəm də burada, anca gördüm. Şimdi ben ağlayayım. Şəhərin sifətləri, qalanca sifətləri, hansı fərq oldu? Thank you.